Salam, Kanal 13 efirində xəbərləri izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Xəzər rayonunda etiraz aksiyası keçirildi. Fazil Məmmədova məxsus obyektlərdə yoxlama aparılır. Elmar Vəliyevin bazarı bağlandı. Zamira Hacıyevanı Britaniyadan çıxaracaqlar. İrana qarşı 12 maddəlik sanksiya qüvvəyə mindi. Xəzər rayonu Qala qəsəbəsi Xaşaxona bağ massivinin sakinləri etiraz aksiyası keçiriblər. Sakinlər bildiriblər ki, etirazlarının səbəbi evlərinin qanunsuz tikili adlandırılmasıdır. Xəzər rayonu Qala qəsəbəsi Xaşaxona bağ massivinin sakinləri etiraz aksiyası keçiriblər. Sakinlər bildiriblər ki, etirazlarının səbəbi evlərinin qanunsuz tikili adlandırılmasıdır. Belə ki, sakinlərin sözlərinə görə onlara Xəzər rayon icra hakimiyyətinin nümayəndələrinin adından bildirilib ki, ərazidə tikilən evlərin hamısı qanunsuzdur, buna görə də sökülməlidir. Sakinlər deyirlər ki, ərazidə tikilən evlərin böyük əksəriyyəti 1990-cı illərin əvvəllərində inşa olunub. Burada yaşayanların əksəriyyəti Kəlbəcər rayonundan olan məcburi köçkünlərdir. Onları bu ərazidə qanunsuz olaraq məskunlaşdıqları deyilir. Bakı Şəhər Baş Polis İdarəsindən bildirilib ki, ev və torpağa aid olan sənədləri götürüb idarəyə gəlsinlər. Lakin sakinlərin heç bir sənədi mövcud deyil. Xəzər rayon icra hakimiyyəti evlərin qanunsuz olduğunu əsas gətirərək Bakı Şəhər Baş Polis İdarəsinə şikayət edib ki, cəmaat həmin ərazidə qanunsuz məskunlaşıb. Etirazçılar illərdir orada yaşadıqlarını və onlara heç bir söz deyilmədiyini, üstəlik kommunal xərcləri də vaxtı-vaxtında ödədiklərini deyir. Sakinlər etiraz olaraq noyabrın 5-i səhər saatlarında massivin küçələrinə çıxıb dinc etiraz aksiyası keçiriblər. Əraziyə polis patrul xidmətinin əməkdaşları gəliblər. Sakinlərə bildirilib ki, şikayətləri dinləniləcək və müvafiq tədbirlər görüləcək. Sabiq Vergilər Naziri Fazil Məmmədova məxsus obyektlərdə yoxlamalar aparılır. Yoxlamaların səbəbinin vergidən yayılma olduğu bildirilir. Sabiq Vergilər Naziri Fazil Məmmədova məxsus obyektlərdə yoxlamalar aparılır. Məlumata görə hazırda Türkiyədə müalicə alan sabiq nazirin Gəncədəki obyektlərində 4 gündür təftiş aparılır. Xüsusilə Fazil Məmmədova məxsus Gəncə Beynəlxalq Xəstəxanasında aparılan yoxlamaların vergidən yayılma ilə bağlı olduğu bildirilir. Güman olunur ki, Fazil Məmmədov özü rəhbər vəzifədə olarkən xəstəxanasının külli miqdarda vergidən yayılmasına yol verib. Xatırladaq ki, Türkiyəyə aparılmamışdan əvvəl Gəncə Beynəlxalq Xəstəxanasında müalicə alan Fazil Məmmədov hazırda Türkiyədəki Amerikan Hastanəsində müalicə alır. Gəncənin yeni icra başçısı sakinləri sevindirib. Buna səbəb Gəncənin sabiq icra başçısı Elmar Vəliyevin bazarının bağlanmasıdır. Gəncənin yeni icra başçısı Niyazi Bayramov vətəndaş məmnunluğunu nəzərə alaraq Sələfi Elmar Vəliyevin ənənələrinin aradan qaldırılmasına, Gəncə bazarının normal şəkildə fəaliyyət göstərməsinə şərait yaradıb. Gəncə sakinlərinin bu yenilikləri böyük razılıqla qarşıladığı bildirilir. Məlumata görə Elmar Vəliyevin Gəncədəki bütün obyektlərindən istifadəsinə qadağa qoyulub. Hazırda Vergilər Nazirliyinin əməkdaşları onun ticarət obyektlərində yoxlamalar aparır. Xatırladaq ki, 2018-ci il iyulun 3-də Elmar Vəliyev və mühafizəçisi Gəncə şəhər icra hakimiyyətinin inzibati binasının qarşısında odlu silahdan açılan atəş nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilmişdi. Onları güllələyən Gəncə sakini Yunis Səfərov hazırda həbsdədir. Elmar Vəliyev Prezident İlham Əliyevin 28 avqust 2018-ci ildə imzaladığı sərəncamla Gəncə şəhər icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Üzərində həbs qoyulmuş zinət əşyalarını qeyri-qanuni satmaq cəhdinə görə saxlanılan bankir arvadı çıxılmaz durumdadır. Britaniya hökuməti Tier 1 vizası ilə Londonda yaşayan Zamirə Hacıyevanı ölkədən çıxarmaq məcburiyyətindədir. Azərbaycan Beynəlxalq Bankının keçmiş sədri 15 il azadlıqdan məhrum edilən Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyeva ilə bağlı yeni xəbərlər yayılıb. Milli Kriminal Mübarizə Agentliyi tərəfindən zinət əşyalarını qeyri-qanuni satmaq cəhdinə görə saxlanılan Zamirə Hacıyeva Böyük Britaniyanın Maliyyə Cinayətkarlığı İstintaq Mərkəzində dindirildikdən sonra satmağa cəhd etdiyi zinət əşyaları müsadirə olunub. Məlum olub ki, Zamirə Hacıyeva Böyük Britaniyada bu ölkənin Daxili İşlər Nazirliyinin ona verdiyi varlı sahibkarlar üçün nəzərdə tutulmuş viza ilə yaşayır.
Britaniyada Tier 1 vizasını almaq üçün sahibkarlardan ölkəyə 200 min funt sterling investisiya qoyulması tələb olunur. Tier 1 vizası almış sahibkar öz ailəsini də Britaniyaya gətirmək hüququna malikdir. Beləliklə təxmin etsək ki, Zamir Hacıyevanın viza müddəti bitmək üzrədir, o zaman Britaniyada böyük qalmaqala səbəb olmuş Zamir Hacıyevanın bundan sonra vizasının uzaldılaraq Londonda qalması mümkünsüz kimi görünür. Bu halda Zamir Hacıyeva Britaniyanı tərk etmək məcburiyyətində qalacaq. Barəsində axtarış qərarı olan Zamirə Hacıyevanın hansı ölkəyə sığına biləcəyi maraq doğurur. Noyabrın 5-i ABŞ-ın İrana qarşı tətbiq etdiyi sanksiyaların ikinci mərhələsi qüvvəyə minib. İranın 700-dən çox şirkət və fiziki şəxsinə qarşı qoyulan məhdudiyyət siyasında yeni adlar var. Noyabrın 5-də Bakı vaxtı ilə saat 9:00-dan etibarən ABŞ-ın İrana qarşı tətbiq etdiyi sanksiyaların ikinci mərhələsi qüvvəyə minib. İranın 700-dən çox şirkət və fiziki şəxsinə qarşı məhdudiyyət qoyulub. Onlardan bəzilərinin adları ABŞ-ın əvvəlki sanksiyalar siyasında olmayıb. ABŞ-ın dövlət katibi Michael Pompeo İrana qarşı irəli sürülən 12 maddəlik şərtləri açıqlayıb. Başqa sözlə, Tehran hakimiyyəti aşağıdakı tələbləri yerinə yetirəcəyi təqdirdə sanksiyalar götürülə bilər. Maddələr bunlardır. İran Atom Enerjisi üzrə Beynəlxalq Agentliyə əvvəlki nüvə proqramının hərbi aspektlərini tam açıqlamalı, bu istiqamətdə fəaliyyəti tamamilə dayandırmalıdır. Uranın zənginləşdirilməsini dayandırmalı və bir daha plutoniumdan istifadə etməməlidir. Ballistik raket istehsalını, nüvə başlıqlı raketlərin sınağını və inkişaf etdirməyi dayandırmalıdır. ABŞ müttəfiqləri və ortaqlarının saxta ittihamlarla həbs etdiyi bütün vətəndaşlarını sərbəst buraxmalıdır. Hizbullah, Həmas, Fələstin İslami Cihad Hərəkatı da daxil olmaqla yaxın və orta şərqdəki bütün terrorçu qruplaşdırmalara dəstəyini dayandırmalıdır. İraq hökumətinin süverenliyinə hörmətlə yanaşmalı, Tehran yönümlü qruplaşmaların tərk silah edilməsi və onların yenidən inteqrasiya olunmasına icazə verməlidir. Yəməndə Husi qiyamçılarına hərbi dəstəyi kəsməli və ölkədəki problemi sülh yolu ilə həllinə çalışmalıdır. Suriyadakı bütün qüvvələrini geri çəkməlidir. Əfqanistan və bölgədəki Taliban həmçinin digər terrorçulara verdiyi dəstəyi dayandırmalı, Əl-Qaidəyə himayədarlıq etməkdən əl çəkməlidir. İran İnqilab Keşikçiləri Qvardiyasının güc qolu dünyadakı terrorçulara və qanunsuz silahlı ortaqlarına verdiyi dəstəyi dayandırmalıdır. ABŞ-ın müttəfiq olan qonşularına qarşı hədələyici davranışlarını son qoymalı, İsraili məhv etməkdən Səudiyyə Ərəbistanı və Birləşmiş Ərəb Əmirliklərinə raket atmaq iddialarına əl çəkməlidir. Qeyd edək ki, ABŞ-ın İrana tətbiq etdiyi bir tərəfli sanksiya iki mərhələdən ibarətdir. Birinci mərhələ 90 gün davam etməklə avqustun 7-sində başlayıb, ikinci mərhələ isə 180 gün sürəcək. Dövlət Təhlükəsizliyi Xidmətinin Mədəniyyət Mərkəzinə yeni direktor təyin edilib. Mərkəzin baş direktor vəzifəsinə əməkdar artist Cabir İmanov təyin olunub. Dövlət Təhlükəsizliyi Xidmətinin Mədəniyyət Mərkəzinə yeni direktor təyin edilib. Mərkəzin baş direktor vəzifəsinə əməkdar artist Cabir İmanov təyin olunub. Mədəniyyət Mərkəzindən xəbəri təsdiqləyiblər. Qeyd edək ki, Cabir İmanov 22 iyun 1976-cı ildə Bakı şəhərində anadan olub. 2001-ci ildən Planet Parni İzbaku Kavenin teatrının aktyorudur. 14 sentyabr 2015-ci ildə Azərbaycanın əməkdar artisti fəxri adına layiq görülüb. Onu da xatırladaq ki, Cabir İmanovun qardaşı əməkdar artist Tahir İmanovun bir müddət öncə özəl telekanallar və elektron media barəsində söylədiyi fikirlər bir mənalı qarşılanmayıb. Belə ki, aktyor mətbuatı açıqlamasında əlacım olsaydı özəl telekanalları zibil yeşiyinə atardım deyib. Onun bu sözlərindən sonra özəl kanallardan biri Tahir İmanovla bağlı sujet hazırlayıb. Sujetdə televiziya əməkdaşı aktyor barədə sərt ifadələr dilə gətirib. Eyni zamanda Tahir İmanovun tükəndiyi vurğulanıb. Qeyd edək ki, Tahir İmanov və komandasının konsertlərinin efirə verilməsi qadağan olunub. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.